Kürdəmirdə ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Qarasaqqal kəndində qeydə alınıb. Belə ki, rayonun yeni kənd sakini 29 yaşlı Abdullah Qubadov minik maşını ilə kənd istiqamətində hərəkət edərkən idarə etməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq yol kənarındakı su kanalına düşüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli qəza dəstəsinə əməkdaşları cəlb olunub. Avtomobil xüsusi texniki vasitə ilə sudan çıxarılıb və aidiyyatı üzrə yerləşdirilib. Hadisə zamanı sürücü Abdullah Qubadov və onun sərnişini 34 yaşlı Ramal Daşdıyev elə hadisə yerindəcə suda boğularaq dünyasını dəyişib. Hadisə təsadüfən buradan binaya gedirdim mən fermaya. Aha. Gedib fermadan orada ip götürürdüm, heyvan aparmaq istəyirdim bazara, imişdi bazarda. Aha. İp götürəndə gördüm səs gəlir. O çoban yoldaşı çağırdım, dedim təsadüfən bilmək olmaz, birdən şey olar burada, balıq zat tuturlar orada, gedə görə onlar kimdir, gecənin vaxtı burada nə olub belə. Gələndən sonra gəldik, gördük ki, 3 nəfər burada suyun içərisində, maşın da aşıb burada. Qəza zamanı digər iki sərnişin, rayonun Xırdapay kənd sakini 30 yaşlı Mayıl Manafov və Atakişili kənd sakini 30 yaşlı Elmin Nəbiyev təcili tibbi yardım maşınının köməyi ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıb. Kürdəmir mərkəzi rayon xəstəxanasına avtoqaza nəticəsində xəsarət almış 2 nəfər xəstə və 2 nəfər meyit gətirilib. Xəstələr Mayıl Manafov və Elmin Nəbiyevdir. Vəziyyətləri ağırdır, hal-hazırda xəstəxanada müalicəsi davam etdirilir. Hadisə zamanı dünyasını dəyişənlərin meyitləri isə müayinə olunması üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertizası və Patoloji Anatomiya Birliyinin Kürdəmir rayon şöbəsinə təhvil verilib. Hazırda faktla bağlı araşdırma aparılır. Rəşid Rəsul, Asiman Səlimov, Kəmalə Təyarqızı, Səs TV, Kürdəmir.